Gəncədə ailə münaqişəsi zəminində ata və qızı bıçaqlanıb. Hələlik hadisənin təfərrüatları tam bəlli olmasa da, ata və qızını bıçaqlayan şəxsin kimliyi müəyyən olunub. Gəncədə kürəkən həyat yoldaşı və qaynatasını bıçaqlayıb. Hadisə şəhərin Kəlbəcərdən olan məcburi köçkünlərin sıx yaşadığı yeni məhəllə adlanan ünvanda baş verib. İlkin məlumata görə 50 yaşlı Zəfər Əliyev və onun qızı 27 yaşlı Ayşə Mirzəyeva bıçaqlanıb. Hadisə bu ünvanda baş verib. İlkin məlumata görə hadisəni törətməkdə şübhəli bilinən Məhəmməd Mirzəyev həyat yoldaşı Ayşə Mirzəyevaya 8, qadının atasına isə 2 bıçaq xəsarət yetirib. Aparılan istintak zamanı hadisəni qadının həyat yoldaşı 27 yaşlı Məhəmməd Mirzəyev törətməsi ilə bağlı şübhələr müəyyən olunub. İlkin araşdırmalar zamanı məlum olub ki, 1997-ci il təvəllüdlü Kəlbəcər rayon sakini Məhəmməd Mirzəyev şəxsi münasibətlər zəminində həyat yoldaşı Ayşə Mirzəyevanı və onun atası Zəfər Əliyevi bıçaqla vuraraq onlara xəsarət yetirib. Hazırda Məhəmməd Mirzəyevin yerinin müəyyən olunaraq istintaqa təhvil verilməsi istiqamətində Kəlbəcər rayon polis şöbəsində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Yaralılar ətrafdakı insanların köməyi ilə Abbas Səhət adına Gəncə Birləşmiş Xəstəxanasına çatdırılıb. Mirzəyeva Ayşən Zəfər qızı bədənin çoxsaylı kəsilmiş, deşilmiş yaraları diaqnozu ilə qəbul olunmuşdur. Əliyev Zəfər 1974-cü il təvəllüdlü kişi xeylağı, o da bədənin müxtəlif nahiyələrinin xəsarəti ilə daxil olmuşdur xəstəxanaya. Ayşən xanım əməliyyat olunmuşdur, hal-hazırda vəziyyəti stabildir. Hər ikisinin müalicəsi cərrahiyyə şöbəsində davam etdirilir. Faktla bağlı cinayət işi başlanılıb. İlham Məmmədov, Fidan Səfər, Space Xəbər, Gəncə.